Qax şəhərində növbəti seçki məntəqəsinə gəlmişik. Qax rayon mədəniyyət mərkəzində yerləşir. Salam, necəsiz? Yorulmayasınız, işləriniz necədir? Müşahidəçisiz misiniz? Bəli, bəli. Hə, necəsiz? Salam, salam. Siz müşahidəçisiniz? Bəli, bəli. Necə gedir işləriniz? Salam, salam. Eşq olsun mənim dostuma. Müşahidəçisiz mi? Uğurlar. Dörd sahəli seçki məntəqəsindəyik. 113 sahəli Qax Şəki seçki dairəsinin 4 sahəli seçki məntəqəsindəyik. Salam əleyküm, necəsiz, işləriniz necədir? Məntəqə sədri sizsiz yəqin ki. Sizsiz mi? Necəsiz, işləriniz necədir? Necə gedir seçki prosesi? Bu məntəqədə nə qədər seçici var? 1006. 1006? 1006? Bəli. Nə qədər gəlib saat 2-yə olan məlumat? 200 müşahidəçilər, sizsiz mi? Eşq olsun, məşhur müşahidəçilər. Necədir? Qanun pozuntusu aşkar eləmişsiniz mi? İnşallah olmaz. Siz necəsiz? Hər hansı bir qanuna zidd hərəkət, seçki qanun vecinin pozulması. Siz də müşahidəçisiz mi? Necə gedişlər biz? Biraz seçki fəallığı zəifdir, hiss olunur. Sizdə yenə yaxşıdır, 20%. Siz məntəqə üzvüsünüz, yoxsa müşahidəçi? Hər hansı bir qanun pozuntusu, seçki qanun vericiliyin pozulması halları qeydə alınıb mı? Axşam 7-yə kimi mi gedir? Yox, mən inanıram, kamera ehtiyac yoxdur. Hamımız qalxlıyıqsa, bu növbəti 5 ilin müqəddəratı hamımız üçündür. Bəzən deputatlığa namizədləri tənqid edirlər, səsin arxasında dayanmadı. Amma burada bir 10 nəfər varsa, o məsuliyyəti hamımız bölüşürsünüz. Müşahidəçi nə deməkdir? Prosesə şahidlik edirsiniz. Burada hər hansı bir qanun pozuntusu baş verirsə, seçki qanun verici pozulursa, hamı məsuliyyətini elə hamımız bölüşürük. Ona görə növbəti 5 ildə qaxımızın deputatı istədiyimiz adam olmadı deyəndə hamımız əlimizi vicdanımıza qoyaq ki, bu məsuliyyəti hamımız bölüşürük. Tək Əhməd, Məmməd deyil. Siz necə? Siz yenə kompozun sədirsiniz mi? Direktor. Direktor. Allah canınız sağ olsun. Uğurlar arzuyuram. Mənim bir sözünüz var mı müşahidəçilər olaraq? Sağ olun, çox sağ olun, minnətdaram. İnşallah seçkilər demokratik, şəffaf, açıq şəkildə keçəcək.